Salam, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilərim. Bugün mən sadə salata hazırlamaq istəyirəm, təzə göy lobyadan. Gördüyünüz kimi, bu təzə göy lobyaları götürmüşəm, uç hissələrini kəsmişəm. Suda haradasa 6-7 dəqiqə qaynatmışam və bunlar bişmiş vəziyyətdədir. Salat üçün bizə lazımdır qoz, sürtkəcin iri gözündən keçirmişəm, haradasa 2 xörək qaşığı qədər limon lazım olacaq, 1 diş sarımsaq. Zeytinyağı, duz və istiotdan istifadə edəcəm. İlk öncə bu lobyaları mən indi balaca-balaca doğrayacam. Lobyaların hamısını bu şəkildə doğrayıram. Çox balaca etmirəm. Sarımsaqları çox balaca doğramıram. 4 yelə bölürəm. Lobyaları bu şəkildə doğradım. Doğradığım sarımsaqları da bura əlavə edirəm. Qozu əlavə edirəm. Bir xörək qaşığı qədər yağ əlavə edirəm. Bir xörək qaşığı qədər limon suyu sıxıram. Duz və istiot əlavə edib bunu yaxşı-yaxşı qarışdırıram. Gördüyünüz kimi sarımsaqlı, qozlu, göy lobya salatım hazır oldu. Bu salatı hazırlayarkən lobyanı çox əzmək lazım deyil. Əgər sarımsağı sevirsinizsə, daha çox edə bilərsiniz. Nuş olsun. Əgər videom xoşunuza gəldisə, kanalıma abunə olmağı unutmayın.